qonaqlar, dəyərli şəhid ailələri, başımın tacları. Bugün biz duyğulu anları yaşadıq. Bugün biz şəhidlərimizi bir daha yad elədik. Ərəblər, mən anaların yoxsuz gecələrinin şahidi olmuşam. Mən atalarım, balım sağ olanda arxamda ayağım var idi. Mən bugün olmayan balamdan nə danışım deyəndə ürəyimin izdirabının şahid olmuşam. Mən olmağa çalışdığı bir halda digər tərəfdən də qardaşını yaşatmaq üçün çırpınan ürəyinin şahidi olmuşam. Mən qardaş həsrəti yaşayan qardaşlarım hər an gözünün qardaş axtarmasının şahidi olmuşam. Arzuları yarım qalan o şəhid yoldaşlarının nələr çəkdiyinin şahidi olmuşam. Hər bayram bizim evlatlarımızın atası süfrə başında oturanda onların ataları bir gözü ağlayanda bir gözünü silip balalarının üzünə gülməyə çalışan şahid olmuşam. Şəhid kəlməsini başa düşməyib, hər gün gözü yolda. Mən o ağrını illərdir sizlərlə bir yerdə yaşayıram. Mən şəhid verməmişəm, nə mən qardaşı 44 günü vətən müharibəsində iştirak edib, sağ-salamat qalib gəlib. Mən şəhid verməmişəm. Amma hər birimizin şəhid evladı mənim doğma qardaşıma çevrilir. Hər birimizin şəhidi mənim ən əzizimə çevrilir.